Yeni vloguma hər biriniz xoş gəldiniz. Qızlar, səhər-səhərdir. Saat 7 yarısıdır. Mən gedirəm baldızımla böyürtkən yığmağa. Dedim, vlog başladım. Ki, maraqlı gələr sizə də çəkiliş edə bilsəm. Gedirəm. Uzun qol geyinmişəm. Saatda çıxmışam deyə yola. Mənə qəribə gəlir. Baldızım. Gözləyir məni. Deyirəm, yolda iş kimi olmasa, tanıram. Səhər-səhər. Qabaqda da it var. Bilmirəm. Tutar məni, yürər. Nəysə, qızlar. Bir çəkiliş eləyə. Gedim. Kovğa da götürmüşəm, uzun yığmaq rahat olsun deyə, kolları dartmağa. İnşallah ki, əli boş gəlməliyik. Gəldim, çatdım qızlar, baldızımın yanına. Baxın, mal çıxan vaxtı, pis vaxtı çıxdıq. Qoyun, mallar. İndi belə gördükcə yığacaq. Baxın, var. Mən çəkilişə başım qarışar, baldız yığar. Arada belə çəkərəm, yol gedəndə çəkərəm. Amma pörtgəm görəndə pörtgəmləri yığım, görək. Sonda bir şey yığa bilirik mi? Ya papaz oğala gedən ki, boş gələn kimi boş gələrik. Buna itirin, sən sözün olmasın. Onları al. Qızlar, siftələdik biraz. Qayda, aha, biraz qurusun. Şeydi, bütün yaşdı, səhər-səhərdir də, şeydi, hə, qaydana yığarlar mı bəc? Hə, mal da gəlir, mal qara da gəlir. Ayağıma bağlı şey giymədim qızlar, qaloşu gərək giyinəydim, güya ki... Tandım, giymədim. Baldız qabağa düşüb, yığır. Bir deyirmi ki, bu gəlinə də saxlayın. İstəyirik qızlar, göyəm olsa çöl göyəmi də yığaq. Qəşəng olur. Bir ilisi 12-13 şişə eləmişdim. Qoyarlar mı? O hündürə bax, bacı, onu heç dürəyə bilmər ya. Buna bax. Pürütkən. Yox, pürütkən mi? Bir gün soğan. Bir dənə şeydir. Az yox, əyəm edəyəm bəli. Deyən görüm. Çatarıq mı? Əydin tutalım. Hara çatasıyıq? Az yox. Yox, eləməyəm. Sən Allah kolum ola batar. Əyənə canlı tökülər. Güyək ki, az yox. Gəl. Hara gəlirsən. Qalxdı yuxarıya. Gəl, gəl, gəl. Qızlar, biz gəh pörtgəm yığırıq, gəh göyəm yığırıq, bu çör göyəmidir, baxın, belə xırda, xırda, bu da bizim pörtgəmlərimizdir, bunu mən yığmışam, bunu da baldızım yığıb, həm pörtgəm yığırıq, ailəmi qatmışıq bir-birinə, baxın, belə, Çöl göyəmidir bunlar, xırda-xırda qəşəng olur kompotu da. Başım qarışır yığmağa, çəkiliş eləyə bilmirəm. Dedim, belə sizlər üçün də biraz çəkim, baxın. Gəlmişik bağlara, gəzirik, yığırıq. Elə, az-az da olsa sizlər üçün də çəkərəm. Heç olmasa bir dənə vlog olar, həm də sizə maraqlı gəlir də belə vloglar. Nə var?
Yığıblar da. Gör, bax, bunların hamısı qızlar. Ağacda, göyəm ağacıdır. Amma yoxdur. Yığıblar yəqin. Bizə də qalan elə bir damcı bulardı. Yığaq tez-tez. Biz hələ iş başındayıq, qızlar. Biraz göyəm yığdıq. Yığmaq olardı yenə də. Ancaq ki, əlimizdə, yəni daşımaq da var da. Pörtgəmdə yığırıq axı. Amma yığmaq olardı. Bəlkə gəlib sabah yığaram. Bu tərəflərdə yoxdur. Hə, bax, burada var. Yığım. Buranı yığım. Gəldik, çatdıq qızlar. Bizim fındıq bağımızın yanına. İndi göyəmi bura qoyacaq. Çünki əldə mənə yük olur da göyəm. Bura bir yerə qoyum. Götürüb eləyərlər. Qalsın burada. Burada fındıq bağımızla fındıq vaxtı çalınacaq buralar. Hə, var fındıq var. Xeylən fındıq var. Gedim. Davam eləyək pörtgəm yığmağa. Bir 2 günə, 3 günə belə yaxşı pörtgəm olar. Qırmızılar çoxdur pörtgəm, qırmızı olanlar. Onlar 2-3 günə qəşəng qaralar. Hələ ki, bu qədər yığmışıq. Daha çox vaxtımız göyəmə getdi bizim. Ay, göyəm yığdıq. Amma yığası olsaydım, bir o qədər də göyəm yığa bilərdim. Görüm, tənbəllik eləməsəm, gün ortadan sonra axşam tərəfi gəlib yığmaq olar. Ya sabah, camanla gələrəm, yığaram. Heyifdir, ən azından meyvəyə pul verməliyik. Bir yana şəkər tozu alarıq. Məhsalın. Gəlsin, baldızım, davam eləyək yığmağa. Dirik bir iki üç günə də gələrik. Biraz da yığarıq. Yoxdur, bu çıbralarda yoxdur. Ən birinci başlayanda yığmağa qızlar. Elə qəşəyin var idi ki, elə həvəsləndik. Sonra getdikcə gördük ki, yox, yoxdur. Bir-iki dənə var. Bizdə Ömər sevirdi ya. İnanırsınız, Ömərə görə yığıram. Nəvir balcın biri olar burada, bir kilo. Amma elə bilirəm ki, olmaz. Vay vay, heç yoxdur ki. Hə? Tapdın? Gidək, qoydum bağa. Göyəmi. Hə, qırağa qoydum. Yəndir, baxarıq ki, göyəm yoxdur. Nəysə qızlar, yenə davam eləyək. İlk dəfədir buralara gəlirəm. Bu tərəflərə. Oğudum. Əziyyətsiz heç bir şey yoxdur, qızlar. Əziyyət çəkməlisən ki, qışda da yiyəsən. Nəticəsiz. Nə bilmiş telefonu hara qoyacam deyib, ağlıma gəlməyib. Görürsən, xaxın gəlinləri şəhərdən gəri pörtgəm yığır. Siz oturmuşsunuz evdə. Belə gəlinlərdən danış. Özümüz-özümüzə lağa qoyuruq, ay qızlar. Zarafat üçün deyirik. Deyir, nə bilir, hə, patış yığmağı. Hə?
O vaxtı sənlə nə yığmışdıq biz? Eyni? Ha, fındıq, cıvrıq. Elə buradan gəlir bacı səs. Hə, bağlıdır. O, çox uzaq. Çox uzaqdan gəlir. O kimsə bağa gələn. Bağa Sən mənə əlim diyabını götürərdin. Birdən şey eləyəndə pörtgəmlərim dağılır. Heyfdir. Ay. Elə qalıqda var mı? Hə? Çəkəndə biləcəyik. Görək, hansımız çox yığmışıq. Sən vedirən böyükdür. 200 qram da. Sənə sözün olmasa, basılır da, o əzilir, ha, düşür aşağıya. Basılır, gəl. Mama zəng eləyir. Gəldim qızlar. Yığıb, çox çəkiliş edə bilmədim. Çünki həm əlimizdə yük var idi, həm ancaq yığırdıq. Bizim getmədiyimiz yer qalmadı. Haralara getdi? Gəyib düz qəbirsanlıq tərəfə çatdıq. Orada, ha, bu tərəfdə çox olmadı deyib. Axır, gəyib oradan biraz doldurduq. Daha çıxmışıq da. Bunlar göyəmdir. Xeylan var. Bu da pörtgəmdir. Bilmirəm, neçə kilo var amma. Bacı deyir, olar. Olar. Bacı da 2 kilo yarım kim olardı bacı yığanda. Çeksin gürəyini. Bacı ona deyib, bu ağır gəlir. Deyirəm, yox, sən verirəm. İridir, sən yarılıyıbsan. Heç nə da nə var, var da. Apardığım köğanı da itirdim qızlar. Bacı deyir ki, bacı deyir, güzəl yer. Bacı deyir ki, onlar deyir, mama da bir yandan qızlar burada turşu hazırlayır. Bacı deyir ki, mama gel, nə bilirlər sən götürəni ağıllarına, nə deyirəm, az çəkilişə vurmuşam, deyirəm, səhər-səhər qoltuğumda ki, ay qızlar, mən əlimdə köğa ilə gedirəm. Ha, deyirəm ki, nə deyirəm? Ya mamanı deyirəm, bildirişini bağlamalıyıq. O vloqa baxa bilməsin, çoğan görməsin. Deyir, ağıllarına gəlməyəcəkdir. Gəlməyəcəkdir. Bacı gir, gəlməyəcəkdir. Əlimə ayağımı yiyin, birinci xəmir yoğurmaqdan. Yox, nəsə o badımcan gətir demişəm. Daha mən ablarına anam deyə şey eləmədim. Geçirdim, badımcan qızardarım. Dilim mi? Ha, daha ayrı. Nə eləyib çatar? Mən dedim, ancaq abları götürürəm. 10 gün yaxşı olur. Yox, söz vermişəm də, olar gələsidirlər. 7 gün ortaya mı? Daha 4 gün ortadan sonra gələcəkdirlər. Xəmir aşısında. 5 dəqiqə daha bu eləyim, qoyum. İşlə, mama da bunu eləyir. Elə. Əməlicə yorulduq. Qızlar, əlimi, ayağımı yudum. Biraz özümə gəldim. Başladım gün ortaya yemək hazırlamağa. Yeməyimiz yox idi hazır. Maman da başı tutmaya qarışıb. Biraz da zoğaldan qalmışdı. Ondan da kompot hazırlayırdı. Ona görə gün orta yemək hazırlaya bilməyib. Saat 12-nin yarısı idi. İnanın 7-nin yarısı çıxdı. 12-nin yarısı olurdu. Mən artıq evə gələndə neçə saatdır yollardayam. Belə gətirdim tez bazar dedim. Ancaq çığırtma hazırlamaq var. Doğrayıb tökmüşəm. Heç soğançı zat da qovurmadım. Yağa tökdüm. Belə qəşəng pişsin, biraz sulu hazırlayacağım, yumurtasını da vuraram. Bir tərəfdən də qızlar, xəmir yoğurmuşam, biraz qazı azaldım. Bir tərəfdən də xəmir yoğurdum, baldızım gir gələcək, uşaqlara pirajki söz vermişəm. Dedim, qoy vaxtında tez yoğurum ki, belə qəşəng acısın da xəmir. Axşam üstü hazırlayaram. Gün ortadan sonra gələcəklər. Onacan belə qəşəng xəmir acısın özünə gəlsin. İndi üzərinə klonkada örtəcəm. Qoyacam acımağa. Bir böyük qazana qoydum ki, qoy qəşəng belə acısın da rahatçılıqla yeri dar olmasın xəmirin. Belə qızlar, bunu da qoyum acımağa. Yeməyimin də yumurtasını vurum. Gün ortada yeməyimizi yeyək. Mama da bir tərəfdən aşağıda işlərini görür. Düşüb indi orada da çəkiliş edərəm. Pörtgəmi mama yuyub, çəkisini də çəkdi. Haradasa 2 kilo, 200 olmağa bir şey qalmadı. Yəni, bu qədər yığmışam. Heç gedəndə inanmazdım. Deyirdim, 1 kilo ancaq yığa bilərik. Yəni, yox idi da deyirdilər ki, pörtgəm yoxdur. Ancaq yenə də yığdıq. Bir bu qədər də baldızım yığmış olar. Şirin ağızına yeyilsin. Mama bunu yuyub, suyu süzülsün. Aş üzərinə töküb, sonra pişirər. Bunu Ömər çox sevir. Onun Ömərə görə getdim yığmağa. Həm irisi var, həm xırdası.
Höyətgəmə belə mama üzərinə pesoğu töküb. Qoyub belə pesoğda qalsın. Sonra pişirəndə də göstərərəm inşallah. Şirin ağızla yeyilsin. Bütün əllərimizi tikan cızdı, tökdü. Baxın qızlar. Bütün cızıb töküb. Bu da qızlar zoğalın kompotlarıdır. Mən pörtgəmdə olanda mama hazırlayıb. Bu da bir balam xiyardır. Bir iki dənə də balaca banka var. Onlar da hazır olur. Çıxaq gün orta yeməyimizi də yeyək. Sonra göyəmi təmizləyərək. Baxarıq ya axşam eləyərik, ya sabah eləyərik. Çünki piraşki də hazırlayacağım. Axşama yemək də lazımdır. Əsas o da yığdıq. Pörtgəm oldu. Heç inanmazdım ki, mən bu qədər pörtgəm olar. Göyəmləri də təmizlədi. Qızlar, mama. Görək neçə dənə çıxır. Mən də gedim şüşələrdən yuyum. Aroma butulkalarından. Onları yuyum. İstəyim. Yeməyimizi yedik. Yığışdırdım kuxnanı da. Bunları eləyək. Bundan da qutaraq. Piraşkaya şeydi, kartuşkada soydum, doğradım, qoydum pişməyə. O da pişsin. Birinci dedik ki, eləməyək. Axşam tərəf eləyək. Ya sabaha alsın. Qriyat qoymadı. Dedik, yox. Bugünün işini soruya saxlamaq olmaz. Eləyək əldən çıxsın. Eləyək. Onsuz da biz eləyək də buna. Saxlamayaq. Gedim yuyum. Meyvələri doldurduq qızlar şüşələrə. 17 dənə oldu. Bu da 8 dənədir. Hə, 8 dənədir. 9-unu da qoymuşuq artıq qaynamağa. Onlar qaynasınlar. Bir tərəfdən də qazanda su qoymuşam ki, tez-tez bunlara töküm. Qaynadı, bunları da bağlayaq. Şirin ağızla içək. 17 dənə alındı dediyim kimi. Ancaq ağacların üzərində var idi göyəmlərdən. Əgər görüm sabahları həvəsim olsa, gedəcəm yenə yığmağa. Camal götürərəm. Camal getsə tək etmək istəmirəm sözünün çıxı. Camal getsə yanımda gedib biraz da yığaram. Ən azından heç olmasa bircə şəkər tozuna pul verərik də. Yəni meyvəmiz pulsuz olar. Əziyyət də olsa gedib yığmaq, yəni ki əziyyətə dəyər sonda. Elə bu çöl göyəmidir qızlar. Birdən deyərsiniz, niyə belə xırdadır? Çöl göyəmidir, ona görə belə xırdadır. Amma dadı tamı, hər şey yəni dadlı olur. Digər göyəmlərdən seçilmir. Ola bilər rəngində fərq olsun. Bunun rəngi daha belə bənövşəyə çalır. Ancaq digər belə satışda olanda göyəmlər, belə qara göyəmlər. Onlar biraz, daha doğrusu kompotları qara olurlar, tünd olurlar bundan. Bunun da rəngi qəşəng olur. Hazır olanda da göstərərəm. Bunlar da burada qaynasın. Kartuşkalar gedib o tərəfə. Belə rahat olur, tez qaynayır, baxın. Qazın üzərində az-az qaynatmaqdansa böyük qazana qoyuruq. Elə bir dənə də yerləşdirmək olardı, ev olmaz. Elə qaynasın, içərləri qəşək-qəşək. Bəcə qaynayır, meyvələri qaxılandan sonra götürəcəm. Baxım, görüm, xəmir acıyıb mə? Ay, maşallah, maşallah, xəmir də qəşəng acıyıb. Qəşəng acıyıb. Qalsam, kartuşka da pişib, onu da qəşəng əzim. Bir gecə qazan xəmir olub. Çox olacaq. Dediyim kimi baldısında gələcək uşaqlar da yeyəndir. Uşaqlar da oyunca yeyərlər. Kartuşka da pişib. Hazırdır. Qəşəng əzəyim yağını isti otuna vurum. Soğan çeyrəməyəcəm. Soğan çox yandı da qəşəng olur. Bugün qızlar çox yoruldum. Amma dəydi. Bir gündə maşallah neçə cürə şey hazırladıq. Sonda göstərirəm ki, bir gündə nələr hazırladıq. Həm kompot, həm mürəbbə, həm mama turşu elədi. Ağız şirinliyi ilə içilsin. Yarabbim, sağlamatçılıq olsun.
Allah hamının qışa hazırladığı tədarikləri demək, Allah qismət eləsin can sağlığı ilə. Allah hamıya bol, bozi, bərəkət versin. Pirajki xəmrini də belə kündələri ayırdım. İndi üzərinə yenə kulonka örtəcəm. Biraz da kündə də belə qəşəng şişsin. İnanın ki, kündələdikcə o qədər balacaydı ki, kündəliyib bitənəcəm. Belə qəşəng yenə xəmir gəldi. Mən axırıncı kompotları da çıxartmışam. Onlar da qaynadı. Onların da ağzını bağlayam. Sonra da başlayacağım pirajki. İndi bunun üzərini örtün. Nəhayət ki, kompotlarla işim bitdi. Hamısını bağladım. İlə gözəl rəngi çıxdı ki, qızlar, baxın. Bilmirəm, necə görünür sizə. İndi üzərini örtəcəm. Qaynardı da. Soyanacaq. Daha da rəngi tündləşəcək. Soyandan sonra da yığmamışdan qabaqda göstərərəm. Mama təmizlədi, sağ olsun. Köməkləşdik bankalara. Tökdük, şüşələrə qaynatdım. Bu da mamanın hazırladıqları, mən olmayanda. Bu da turşular. Şirin ağzına yeyilsin. Qaldı mürəbbə. Onu da birazdan pişirəcək mama. Mən də başlayayım pirajkiyə. Kündədə də gəldi, xəmir qəşəng acıdı. Başlayayım pirajkiyə. Sonra da istirahat edək. Bugün yaman yorulduq. Amma dəydi. Adama ləzzət edir qızlar. Sonda belə mənzərəni görəndə mən xoşuma gəlir. Bilmirəm sizlər necədirsiniz? Sizdə vəziyyət necədir? Sevirsinizmi belə tutub bağlamağı? Yoxsa hazır alırsınızmı? Pirajkilərimiz də hazırdır qızlar. Uşaqlar da maşallah qəşəng yedilər. Bunlar da qalanlardır. Biz hələ yeməmişik. İndi biz çayıza tökək, oturaq yeyək. Xeylam eləmişdim. Çox çıxmışdı. Axşama da qızlar lobya hazırlayırıq. Biraz lobyamı salarıq. Doğradım. Soğanı da doğradım. Qoymuşam pişməyə. Bu da axşam yeməyimiz. Yüngül bir yemək hazırladım. Çünki bugünləri yorulmuşuq, bir xeyran bir şey də hazırlamışıq deyə. Dedim, qoy yüngül yemək olsun bugünə də. Sağ olsun, mama hazırladı. Mən doğradım hər bir şeyini. Qoydum pişməyə. Mama da pişirdi. Çaydan da qoymuşam. Çaydan da qaynasın. Paltar da atmışam maşına. O da yuyulsun. Paltarları sərim. Burada da salatımı doğramışam. Nə bilim, qatıq çıxartdım. Çörəyimi doğradım, hər bir şeyim hazırdır. Axşam yeməyinə də qalan pirajkiləri də belə qoydum qazana. Baldızım gir, biraz onlar getdilər. Yeməyə qalmadı. Dedik, pirajki o qədər yedik ki, da toxuq. Yəni, yemək yemərik. Onlar da getdilər. Elə, mən də hər bir şeyim hazırdır. Mama da aşağıda pörtgəmi pişirir. Mən də gözləyim, maşın artıq bitir. Onu da sərim. Hava da artıq qaralır. Uşaqlar da hələ ki oynayırlar, onlar da oynasınlar. Elə mürəbbə də pişdim, göstərərəm. Kompotları yerləşdirəndə yadıma düşdü ki, dünənləri çəkdiyim vlogun sonunu gətirməmişəm. Sizlərlə sağollaşmamışam. Dünənləri axşam hazırlayanda baxdım. Dedim, qoy, elə sizlərlə sağollaşım. Bu vlogun da sonunu gətirim. Bir xeylamda elə verəm ki, dəqiqəsi var, tam yadımda deyil. Elə axşam yoxlu-yoxlu baxırdım, montaj eləyirdim ki, görüm nə qədər çəkiliş etmişəm. Ancaq dəqiqəsi tam yadımda deyil. İnşallah ki, sizlər üçün maraqlı gələr bu vlogda. Sevərək izləyərsiniz. Əlimdən gəldiyi qədər pörtgəm də yığanda çəkiliş etməyə çalışdım. Dedim, bəlkə sizlərə maraqlı olar. Belə qızlar. Yenə də çəkilişlər edəcəm ki, sizlər üçün kənd vlogları olsun. Özünüzə yaxşı baxın. İnşallah yeni vlogda görüşərik. Sağ olun.